Paris'teki sefirliğimizin medeniyet merkezinde geçirilen tedbirde sefir Leyla Abdullayeva, UNESCO yanında daimi nümayende Elman Abdullayev, Milli Meclis'in deputatı, Azerbaycan-Fransa parlamentler arası elagalar üzere işçi grubunun rehberi, Heydar Aliyev Fondunun departament direktoru Soltan Mehmedov çıkış ettiler. Onlar Ermenistan'ın ülkemize karşı başlattığı silahlı münakaşanın en kanlı sayfasının 31 yıl evvel Xocalı şehrinde töredildiğini bildirdiler. Vurgulandı ki, Xocalı soykırımı ile beynalxalq ve humanitar hüququn müddiaları çobut şekilde pozulub. Səfir Leyla Abdullayeva Xocalı soykırımını Fransa'nın Oradur Sürgülan şehit qəsəbəsi ile müqayis ederek bu faciəni beşer tarihinin en dəhşətli faciəsi kimi yaddaşlardan heç vaxt silinmeyeceğini dedi. Qeyd edildi ki, Xocalının sesi bütün dünyada eşidilməlidir. Məhz buna göre Heydər Aliyev Fondunun vitse prezidenti Leyla Aliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət Beynəlxalq Təbliğat Təşviqat Kampaniyasına 2008-ci ilin mayında start verilib və bu kampanya sayəsində dünyanın 17 ölkəsinin parlamenti, Amerika Birleşmiş Ştatlarının 30 ştatı və 2 beynəlxalq təşkilat tərəfindən Xocalı faciəsini qətliam kimi tanıyıb. Ümid edirəm ki, Fransız hakimiyyət dairələri də ermənilərin mülki insanlara qarşı törətdikləri bu qətliamı tanıyacaq. Cinayətkar cəzalanmadan ədalət bərpa ola bilməz. Biz intiqam yox, ədalət tələb edirik, deyə Leyla Abdullayeva vurğuluyor. Xocalı qurbanlarının anım mərasimi konsert proqramı ilə davam etdi. Musiqiçilərimiz konsertdə Fransız bəstəkar Pierre Tilluanın Xocalı soyqırımına həsr etdiyi Xocalı 613 əsərini də ifa etdilər. Heydər Aliyev Fondunun Xocalı soyqırımı ilə bağlı fotomateriallardan ibarət sərgisi isə erməni qəsibkarlarının insanlığa sığmayan qətillərini tədbir iştirakçılarına əyani olaraq çatdırdı.